Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Fərqli dillərdə bir sayt var ki, bütün verdiyi məlumatları hər dildə təqdim edir, hətta Azərbaycan dilində belə təqdim edir. Bu saytı sizlərə göstərəcəm, həmçində bütün dünyada baş verən, necə deyirlər, anormal hadisələr, dünya haqqında, yer kürəsində baş verən, yerin növbəsindən tutmuş hər tərəfdə baş verən bütün hadisələri nəql edirlər və canlı yayınlarda belə Azərbaycan seçib dinləyə bilərsiniz və üstə gəldə bu kanalda ingilisinde inkişaf etdirə bilərsiniz, hətta digər dilləri belə izləyin də. Deməli, saytın adını ekranda görəcəksiniz, burada dil bölməsi var. İstədiyiniz dili seçə bilərsiniz, türkçə də var hətta. Məsələn, biz türk dili, türk dilini verməyiblər, əfsar olsun ki, amma Azərbaycan dilini veriblər. Baxın, Azərbaycan dili bütün hər bir məlumatı buradan oxuya bilərsiniz. Nə məlumatlar varsa hamısını həm ingilisində, həm digər dildə, həm də Azərbaycan dilində sizlərə necə deyərlər təqdim edir və canlı yayınlarda belə izləyə bilərsiniz. Ümid edirəm ki, bu sayt sizə həqiqətən də kömək etmiş olacaq.